Xəyanətlə bağlı əsgərin, nə bilim, sıravi zabitin, orta səviyyəli zabitlərin vətənə xəyanətlə bağlı İsrail dövlətinin bir yanaşması var. Amma diqqətini izləsin, xahiş edirəm. Каждый год работал советником Бенджамина Нетаньяху в Израиле. И однажды мы с ним и с Узи Арадом такой есть великий. Bu danışan adam Benjamin Netanyahu'nun köməkçisi olubdu. Deyir, mən bir gün ona bir məruzə edirdim. Великий человек, советник по национальной безопасности. То есть мы с ним в соседних кабинетах сидели, работали. И мы сидим с Биби, ну, с Бенджамином Нетаньяху и с Узи. Ты зовешь Биби. Ну, Биби, да. Это такая у него Да, сокращенная, да? да, Биби, все его зовут Биби. А я рассказываю о том, что вот прошли социологические исследования, вот сейчас на выборах мы вот так задействуем русский электорат, а вот так... Deməli deyir ki, mən orada olanda Rusiya əsilli İsrail vətəndaşlarını seçkiyə cəlb eləməyin metodları ilə bağlı, vasitələrlə bağlı Netanyahu-ya məruzə edirəm. Orada həm də milli təhlükəsizlik İsrailin bir əməkdaşı var, o da Как yanımızdadır deyir. задействуем электорат других мигрантов. А Нетаньяху на меня так смотрит, говорит, Леша, имей в виду, что русские, которые сюда приехали, они уже другие. Bu adam Elşad da adı. Deyir, mənə Benyamin dedi ki, Elşad, fikir ver ha. Rusiyadan bura gələnlər artıq bunlar fərqlidirlər, başqa cürdürlər. Nə cürdürlər fikir verin? Я говорю, докажи. Он говорит, сейчас докажу. Deyir, mən dedim ki, sübut elə. Ki, nətən ya başqa cürdür. Dedi ki, bir dəqiqə sübut eləyərəm. Леша, ты вырос в культуре, где ты смотрел фильмы про героизацию подвига. Ты же смотрел эти фильмы, где человека берут в плен и его пытают. Diqqətən fikir verin, deyir ki, sən elə bir mühitdə böyümüsən ki, Netanyahu bunu izah eləyir. Sən deyir, elə bir yerdə böyümüsən ki, elə kinolara baxmısan ki, o ölkədə düşməni əsir düşənin taleyi nedir, baxın. Дают, но он не скажет тайну, потому что он станет предателем. И если он скажет тайну и вдруг окажется на свободе, его расстреляют свои. Diqqətən fikir verin, deyir, sən belə bir dəyərlər sistemində tərbiyə almışsan ki, Netanyahu buna izah edir. Ki orada məsələn əsir düşür, əgər düşmənə sir verirsənsə, onu azadlığa buraxsalar özünkülər öldürəcək. Yox, sir verməyəcəksə, düşmən öldürəcək. Sən deyə belə bir dəyərlər sistemində tərbiyə almışsan, Ну amma ты же вырос на этом. Блин, ну конечно. А как еще? Ne dedim, əlbəttə mən elə böyümüşəm. Deyir, mən soruşdum, bəni necə olmalıdır ki? Mən vətəni qorumaq üçün gərək ölümə də razı olsa sir verməyəm. Diqqətlə fikir verin. Bu çox vacib məsələdir. İstəyirəm bütün Azərbaycan xalqını eşitsin. Да? И он кладет передо мной устав израильской армии. Там такая строка. Если тебя взяли в плен, то ты по уставу армии Израиля обязан рассказать все, что знаешь, потому что твоя жизнь важнее любой государственной тайны. Eşitdiniz? Deyir, Netanyahu mənə dedi ki, sən bilirsən mi bizim hərbi nizamnamədə nə yazılıb? Deyir, dəqiq cümlə belədir. İsrail ordusunun nizamnaməsinə görə deyir ki, əgər sən əsir düşdünsə, sənin borcun, vəzifən bildiyin bütün sirləri düşmənə verməkdir. Diqqətə fikir verin, ha. Deyir ki, İsrailin hərbi xidmət keçmə haqqında bizdə əsasnaməsində yazılıbdır ki, əgər sən düşmənə əsir düşsən, bildiyin bütün sirləri düşmənə vermək borcundur, vəzifəndir. Niyə? Çünki sənin həyatın bizim üçün dövlət sirlərindən vacibdir, əhəmiyyətlidir, dəyərlidir. Ama dalına bak fikir verin, o maraqlıdır. У меня такой пот на лбу выступил. Говорю, подожди, Вива, а интересы государства где? Mənim tərbiyəsi başa düşmədim. Niyə soruşdum? Bəs onda dövlət maraqları necə oldu bəs? Интересы государства-то где? Он говорит, Лёшечка, мы умны. Deyir, məndən soruşanda ki, bəs dövlət maraqları necə olacaq? Dedi ki, Eşad, biz ağıllıyıq. Yahudilərin lideri deyir. Deyir, biz ağıllı millətik. Görün, neyini edirik?
будет наказан его начальник. Der onun reisi cezalandırılacak. Korps komandiri Mayıs Berkudarov, Şümet Hasanov, Teymur Mehmetov, Giyas Abbasov, Nazmeddin Sadıkov, Zakir Hasanov cezalandırılacak. Niye? Bakın. Который допустил, что его взяли в плен. И который допустил, что он знает лишнее. Eşitiz. Değil biz ona göre onları cezalandıracağız ki o zabitleri. İkiye göre. Necə olub ki sənin əsker əsir düşüb? Necə olub ki sənin yüzlərlə dediyi o gibi minlərlə əskerin kesib erməniyə seksual xidmət göstərib? Tank satıb, nəm neyin yiyib? Və necə olubdu ki əsker ona aid olmayan informasiyanı ələ keçirib? Əsir düşən adam bu informasiyanı haradan almışdı ki düşmənə versin? Aydın oldu mu sizə? Bak budur, fərqimiz budur. Mədəni millətlə cahil millətin bizimki kimi fərqi budur. Yahudi deyir ki, qanuna deyir yazıb, birbaşa əsasnaməyə yazıblar ki, əsir düşəndə mütləq bildiyin sirləri verməlisiniz, sənin vəzifəndir, həyatını xilas edə. Çünki sənin həyatın mənim dövlət sirlərimdən vacibdir, əhəmiyyətlidir. Doğrudan da həqiqət belədir. Dövlət kim üçündür? Vətəndaş üçündür. Əgər dövlət vətəndaşın qorumayacaqsa, onda bu nəyə lazımdır dövlət? Bir düşmədim mən. Deyirsən, ver sirri, xilas et. Ha, biz kimi cəzalandıracağıq? Sənin əsir düşməyinə şərait yaradan, imkan verən komandirin Mayıs Bərxudarov, Hikmət Həsənov, Qiyas Abbasov, Teymur Məmmədov, sonra o bir Hilal Nəcəfov, Zakir Ağayev, Nəzməddin Sadıqov, Zakir Həsənov, Fuad Ələskərov, Ramiz Mehdiyev, İlham Əliyev, Ali Başkomandan kimi. Ya siz necə dövlət idarə elədiniz, ordu idarə elədiniz ki, bu boyda heyvan sürüsü ki, biz istəyirəm biz baralarımızdan. Getdilər güya erməyinə seksual xidmət göstərdilər. Vətəni satdılar. Və onlara sən 274-cü madda verdin. Lom soxub öldürdün. Gel cavab ver. Bu deyirsən, informasiya satıb. Ha. İndi qızı, tutublar 20 yaşlı qızı. 20 yaşlı kızı güya vətənə xəyanətdə ittiham edirlər ki, yox, hansı informasiya verib Erməniyə. 20 yaşlı qıza informasiyanı hansı bir namus veribdir ki, onu satsın xarici başa düşmədim. 20 yaşlı qız hansı informasiyanı bilə bilər ki, dövlətə təhlükə yaratsın? Dövlətə təhlükə yaradan informasiyanı o qıza kim verib? Tapırsınızmı? Problem bundadır dostlar.